Ajax'ın golkiperi Andre Onana avtomobil qəzasına düşüb. Kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə hadisə Onana'nın millinin düşərgəsinə yollandığı zaman baş verib. 25 yaşlı əlcək ustası qəzadan sağ qurtulmağı bacarsa da avtomobillərə ciddi ziyan dəyib. Qeyd edək ki, Barcelona yetirməsi olan Andre 2014-cü ildən Ajax'ın formasını giyinir. Niderland təmsilçisinin heyətində 251 maçda meydana çıxan Kamerunlu qapıcı Eredivisie və ölkə kubokunda 2 dəfə qələbə qazanıb. 2016-cı ildən bəri Kamerun yığmasının şərəfini qoruyan Onana 2018-ci ildə Afrikanın ən yaxşı qapıçısı adına da layiq görülüb. Xatırladaq ki, gənc futbolçu ötən il dopingə görə 1 illik diskvalifikasiya olunsa da sonradan cəzası 9 aya endirilib.